Salam, necəsiz? Təşəkkür edirəm. Siz necəsiz? Çox sağ olun, biz də yaxşıyıq. Cənab başçı, sosial mediada sizin haqqınızda bəzi xəbərlər paylaşılmışdı. Plaşınızla bağlı. Zara brendindən 120 AZN almısınız deyəsən. Birincisi mən sizdən eşidirəm ki, Zara adında brend var. İkincisi mən bu plaşı 11-ci sinifdə oxuyanda Sədərəkdən 34 manata almışam və 2 razmer böyüyünü almışam ki, böyüyəndə icra başçısı olanda da geyinə bilim. Üçüncüsü mən demək istəyirəm ki, belə şayələr yazanları mən Neftçalaya dəvət eləmək istəyirəm. Öz corabımı göstərmək istəyirəm. Baxın mən corabımın vəziyyətini siz görürsüz. Belə şayələr ümumiyyətlə lazım deyil. Mən hər kəsi gələn il Neftçalada olan balıq festivalına dəvət edirəm. Çünki təzə bağ evi almalıyam. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun, təşəkkür edirəm. Siz sağ olun. Baxın.